Var. Yani Qəzənfər Musabəyev atamın, yani benim nənəmlə Qəzənfər Musabəyev bacı qardaş olublar. İkisi de Musabəyevlər olubdur. Yani atamın dayısı olub Qəzənfər Musabəyev. İndi mən sonra son talım benim o Pirəbədil kəndi ki, hardan olar orada anadan olublar, orada muzeyləri var Qəzənfər Musabəyevin. Demək olar ki, 50 il olmamışam, indi son bir neçə il bundan qabaq baş çektim oraya, ona göre ki, indi təbii nəsildə ola bilsin ki, daha tanınan indi Musabəyev nəsildən mənim. Gərək o diqqəti görsədəsən ki, indi cəmaat da bunu hiss eləsin, indi yeri hakimiyyət də buna ayrı cür təbii onda yanaşır. Və o cümlədən Mədəniyyət Naziri ki, Azərbaycanda iki muzey qalıb, yəni o dövrün adamları. Biri Nəriman Nərimanova, biri də Qəzənfər Musabəyeva. Qəzənfər Musabəyev partiya funksioneri olmayıb, o olub nazir, sonra baş nazir, sonra parlamentin rəhbəri, sonra Zakafqaziya Federasiyasının hökumətin rəhbəri və Zakafqaziya Federasiyasının parlamentin rəhbəri. Və ola bilsin ki, o dövrdə hər halda Azərbaycanlılar arasında ən yüksək mövqe tutan insanlardan olub və 50 yaşında represiya olub və güllələnib. İndi çox sağ olsunlar ki, onun muzeyi orada saxlanıb. Biraz, yəni biraz yox, təmirə ehtiyacı var indi. Damın bağlayıblar ki, o axmasın eksponatlar, körənməsin, ancaq hər halda nazirlik onu plana salıb və orada bərpa işlərin həyata keçirməyin boyun olub. Və olacaq, indi kənddə də getdim bir baxdım, onun orada gözəl təzə məktəb tikilib, çox ziyalı bir vaxtı ilə kənd olub. Ancaq indiki mərhələdə, yəni çox uzaq qohumlar var orada, indi mən açıq heç qapılarını da belə də tanımıram. Ancaq hər bir zaman yenidirəm, özümüzün, nəslimizin o torpaqla bağlılığın nə yaddan çıxardıram, nə də indi əlimdən gələni çalışıram orada eləmək.